Salam, aktual ekranı izləyirsiniz. Aprelin 11-də saat 16 radələrində Ermənistan tərəfindən təxribat həyata keçirildi və 3 hərbi qulluqçumuz şəhid oldu. Şəhid olan hərbi qulluqçularımız Zalov Vidadi Nizamioğlu, Tağıyev Səbuhi Gündüzoğlu, Həsənov İlşad Qabiloğlu. Allahdan rəhmət diləyirik, ruhları şad olsun. Və bu təxribatın arxasında nə dayanırdı? Bununla bağlı müzakirəmizi studiyamızın qonağı ilə aparacağıq. Studiyamızın qonağı tarix üzrə fəlsəfə doktoru Arzu Abdullayevdir. Xoş gördük Arzu müəllim verilişimizdə. Xoş gördük. Arzu müəllim, qeyd elədik biz aprelin 11-də sərhədlərimizdə Ermənistan-Azərbaycan şərti dövlət sərhədində ermənilərin təxribatı həyata keçirildi və bu təxribat nəticəsində 3 hərbi qulluqçumuz şəhid oldu və bu prosesdə ermənilər nə etmək istəyir? Ümumiyyətlə, sərhədlərimizdə nə baş verir? Aydın Nizat müəllim, biz bilirik ki, 2020-ci il noyabr ayında üç tərəfli bəyanat imzalandı. Amma buna baxmayaraq təəssüflər olsun ki, bəyanatdan sonraki prosesdə biz sülhün təmin olunması istiqamətində görülən Azərbaycan tərəfindən, Azərbaycan mövqeyinin sərgilənməsi, digər tərəfdən isə təxribatçı Ermənistan tərəfindən isə artıq ötən dövr ərzində ciddi şəkildə bir neçə dəfə, yəni dəfələrlə daha doğrusu desək, təxribatlar törədilir ki, elə onun biri də qeyd etdiyiniz kimi, ötən gün aprel ayının 11-də baş verən yenidən bir təxribat idi. Yəni bu konkret olaraq biz vurğulamalıyıq ki, Azərbaycan ərazisində baş verən təxribat idi. Bizim Gorus rayonu istiqamətində bilirsiniz, yaşayış məntəqələri istiqamətində, digər tərəfdən Laçın rayonu ilə üzbəüz bizim istiqamətlərində atəşə tutuldu Azərbaycan əraziləri, mövqələri. Yəni bu delimitasiya, demarkasiya prosesləri yekunlaşmadan əslində bu gün baş verən hadisələr yenə Azərbaycan torpaqlarındadır. Yəni ermənilərin orada torpağı yox, ərazisi yox, sərhəd bəlli deyil. Yenə Azərbaycan ərazisində müəyyən təxribatları həyata keçirdilər və təəssüflər olsun ki, bizim 3 şəhidimiz olub. Allah rəhmət eləsin onlara. Bu gün yaralılarımız var. Allah onlara şəfa versin. Və təbii ki, Ermənistan tərəfindən də ciddi şəkildə artıq ordumuzun əks mövqedə atəşini dayandırması və ona cavab olaraq demək olar ki, ermənilər tərəfindən artıq onların təxribatını susturması istiqamətində onlar tərəfindən də ciddi itkilər var. Biz bilirik ki, ermənilərin bir ritorikası var. Hər zaman bu itki gizlətmə ritorikası var. Biz onu müharibə dövründə də hiss elədik, bu gün də hiss eləyirik. Amma buna baxmayaraq, qısa zamanda artıq orada ciddi itkilərin olduğu və çoxlu itkilərin olduğunu artıq biz şahidi olacaq, istər beynəlxalq mətbuatda da artıq bir izləniləcəkdir, bunun gizlətməsinə baxmayaraq. Amma bu deməkdir ki, yenidən belə bir sülhün bərqara olduğu bir vaxtda ölkə prezidenti Cənab İlham Əliyevin artıq Cənubi Qafqazın davamlı inkişafına xüsusi töhfələr verdiyi halda, orta dəhliz layihəsini reallaşdırdığı bir halda hələ də Ermənistanın belə bir təxribata getməsi və təxribatları davam etdirməsinin arxasında siz də qeyd etdiyiniz kimi bir neçə məqam dayanır ki, mən onlara xüsusilə vurğulamaq istəyirəm ki, istərdim bu məsələyə bir aydınlıq gətirək. Bu təxribatın arxasında dayanan nədir? Yəni arxa fonunda duran məsələ nədir? Bəli Nizat müəllim, qısa olaraq bunu müxtəlif başlıqlarla qeyd edə bilərik ki, baxın bu gün Azərbaycan mövqeyinin güclənməsi və eləcə də bilirsiniz ki, bir çox yüksəkliklərin artıq Azərbaycan ordusunun nəzarətinə keçməsi və o mövqələrin artıq Azərbaycan ordusunun yerləşməsi bu istiqamətdə uğurlu bizim bilirsiniz ki, nəticələrimiz var son vaxtlar Müdafiə Nazirliyi tərəfindən bu məlumatlar verilir. Bunun özü də bir məsələdir. Digər tərəfdən biz yanaşmalıyıq ki, Laçın yolu istiqamətində artıq nəzarətin Azərbaycan ordusuna keçməsi, onların ikinci tərəfdən alternativ bir yol tapması bilirsiniz ki, o alternativ yolun tapılmasına baxmayaraq o da nəzarət də artıq bizim ordumuzun nəzarətinə keçibdir. Yəni alternativ yolların axtarışında olduğu bir zamanda onların da artıq bizim Müdafiə Nazirliyinin qeyd etdiyi kimi artıq hərbiçilərimizin ordumuzun nəzarətinə keçməsi də artıq burada demək olar ki, onların bir ekskradasiya getməyinə şərait yaradır ki və biz bunu bu ötən gündə görə bildik. Başqa tərəfdən biz delimitasiya prosesinin artıq gündəmə gəldiyi bir tərəfdə bu delimitasiya prosesi bugün gündəmdədir. Bu məsələlə bağlı ciddi müzakirələr gedir. Bunun özü də ciddi bir nüansdır bu baxımdan. Digər tərəfdən isə ölkə prezidenti Cənab İlham Əliyev bilirsiniz ki, bəyan elədi ki, artıq 2023-cü il Paşinyan üçün son şans ilidir. Yəni bunu dəyərləndirmək lazımdır. Burada artıq onlar müxtəlif istiqamətlərdə gedən belə deyəyim ki, həm Avropa Şurası istiqamətində, həm Rusiyanın vasitəçiliyi ilə gedən danışıqlarda artıq bir mövqe ortaya qoymalıdırlar. Yəni sülhün təmin olunması
baxımından, regionda sülhün bərqərar olunması baxımından bir artıq məqsədlərin və məramların ortaya qoymalıdırlar ki, və buranın inkişafı, regionun inkişafı ilə bağlı da düşünmək lazımdır artıq. Ölkə prezidenti bunu bəyan eləyibdir. Bu baxımdan da artıq onların belə deyək ki, son çırpıntılarıdır. Bu istiqamətdə müxtəlif təxribatları həyata keçirirlər. Yəni bunlar da əsas nüans kimi gündəmə gəlir. Təbii ki, bu paralelləri də var. Biz indi yəqin ki, verilişimizin digər sual qismində onlara da toxunacağıq. Amma ən çox bugün təxribatın baş verməsinin başlıca səbəblərindən biri bir daha qeyd eləməliyik ki, Azərbaycanın bugün mövqeyinin gün-gündən, gücünün mövqeyinin artması, yüksəkliklərin ələ keçirilməsi, bütün yollara nəzarətin gücləndirilməsi və sülməramların da, rus sülməramların da bəzi istiqamətlərdə artıq geriyə çəkilməsi və Azərbaycanın bu əraziyə nəzarət keçirilməsi ciddi şəkildə narahat edibdir və bunu təbii ki, erməniləri xarici qüvvələr tərəfindən də müxtəlif bilirsiniz ki, hər zaman olduğu kimi indinin özündə də dəstək var ki, artıq belə bir hadisə ötən gün təəssüflər olsun ki, yenə baş verdi. Amma bir tərəfdən də bilirik ki, biz bugün artıq Müdafiə Nazirinin yeni açıqlamaları və Xarici İşlər Nazirinin açıqlamaları onu göstərir ki, bütün mövqelərdə yenə biz yüksəkliklərdəyik və nəzarəti həyata keçiririk. Ciddi şəkildə təxribatın qarşısı alınır. Onların mina atanlardan, eyni zamanda müxtəlif çaplı alətlərdən mövqelərimizi atəşə tutmasının qarşısı alınır ciddi şəkildə. Və bayaq qeyd etdiyimiz kimi orada da ciddi itkilərin olduğu bəllidir və onlar da yəqin yaxın zamanda artıq statistik bir məlumat kimi də veriləcək. Bilirik ki, Vaşinqtonda görüşlər keçirildi və yeni görüşlərin keçirilməsi də ümumiyyətlə Xarici İşlər Nazirləri səviyyəsində gözlənilir və bu mərhələdə belə bir prosesin aparılmağı, yəni Ermənistanın özünün nüfuzunu salır aşağı, yəni verdiyi sözə sadiqliyinin bir belə deyək, dəyəri olmadığını göstərir, Arzu mənim bir tərəfdən də. Nizat mənim, biz ondan qabaq, əgər üç tərəfli bəyanata baxsaq, burada onların imzası var. Burada üç tərəfli dövlət razılaşıb, amma bugün onların heç birinə əməl olunmur. Təxribatlar davam edir, sülhün bərqərar olunması istiqamətində heç bir addım atılmır. Əksinə olaraq, artıq bilirsiniz ki, sülhün bərqərar olunmasına ciddi əngəllər törədirlər, təxribatlar davam edir. Zəngəzur dəhlizinin reallaşdırması istiqamətində bənd var, o artıq imzalansa da bu istiqamətdə işlər həyata keçirilmir. Digər tərəfdən isə artıq beynəlxalq biz görüşlərdə və digər dövlətlərin vasitəçiliyi ilə bizim həm ölkə prezidentinin görüşləri, yəni prezident qismində, baş nazir qismində və Xarici İşlər Nazirliyi görüşlərinin həyata keçirilməsində hər istiqamətdə hansı baxımdan yanaşsaq Azərbaycan üstünlüyü görünür və Azərbaycan bu regionda sülhün bərqərar olunması istiqamətində bəndlərin artıq 5 baza prinsipini ortaya qoyubdur, bəyan eləyir. Amma ermənilər buna müxtəlif üzdə və görüşlərdə qeyd etsələr də ki, bununla bağlı artıq işlər aparılır, sülhün bərqərar olunmasının tərəfdarıdırlar. Amma hər ötən gündə biz bunun əksini görürük və o baxımdan da bax, xüsusi qeyd eləməliyik ki, burada bir çox nüansları da biz qeyd etməliyik bununla bağlı. Baxın, Xarici İşlər Nazirlərinin Vaşinqtonda görüşündən sonra orada bilirsiniz ki, artıq Rusiya bir ismarıs da göndərilmişdi və qeyd olunurdu ki, Cənubi Qafqazda müxtəlif proseslərin həyata keçirilməsinə, yəni sülhün təmin olunmasında Rusiyada önəmli rol oynamalıdır, amma bugün oynamır rol. Yəni Amerika Birləşmiş Ştatları tərəfindən, rəsmilər tərəfindən bu bəyan olunurdu. Bir tərəfdən də sülh məramların Qarabağda yerləşməsi və ölkə prezidentinin də Rusiyanın prezidenti Putinlə görüşündə qeyd etdi ki, artıq bu sülh məramlar müvəqqəti yerləşdirilibdir. Artıq biz 5 ildən sonra bunlara ehtiyac duyulmayacaq, artıq nəzarət özümüzdə qalacaq. Bu tərəfdən Rusiyanın biraz qıcıqlanması da ola bilər. Digər tərəfdən baxın, Qarabağımızda bölgədə müəyyən proseslər baş verir, sülh məramlar ancaq fəaliyyətini göstərmir burada. Hətta sülh məramlar şərait yaradır ki, erməni ordusu, erməninin bir çox belə deyək ki, təxribatçıları o əraziyə daxil ola bilirlər. Bunun özü də bir nüansdır. Digər tərəfdən belə bir fikir yaranmışdı ki, sülh məramlar orada Qarabağdan Ermənistana müxtəlif güclərin pul qarşılığında daşıdığı da məlum idi. Belə deyək, mətbuata, ictimaiyyətdə bu barədə belə deyək, söz-söhbət gəzirdi, məlumatlar verilirdi. Bəli, o məlumatlar da biz qeyd etdiyimiz kimi izlədik, tamamilə doğrudur və bununla bağlı faktlar da artıq beynəlxalq mətbuatda da biz izləyə bildik bununla bağlı. Bir sözlə, yəni Ermənistan kimi bir təxribatçı dövlətdə, yəni terror bir dövlətində biz gördük ki, 11 min fərarisi olan bir dövlətdə hansı vətənpərvərlikdən və hansı sülhdən danışa bilərik ki, bunların özləri bu həmin prosesdə artıq zərbə vururdu bölgəyə. Çünki bilirdilər ki, bu ərazi bunların deyil, bu ərazi dədə-baba Azərbaycan torpaqlarıdır və bunlar geri qaytarılacaq. Bu baxımdan da yəni onlar müxtəlif təxribatlara yolları əl atırdılar və sülməramlılar da təəssüflər olsun ki, buna şərait yaradırdılar, buna yol göstərdilər və bunların özü də bugün təxribatların baş verməsində başlıca rol oynayan amillərdən biridir. Digər tərəfdən biz
Ermənistan Təhlükəsizlik Şurasının katibinin İranda görüş məsələsini. Ötən həftə bilirsiniz ki, bu görüş keçirildi. Bu görüş keçiriləndən sonra məsələlər daha da aktivləşdi. Yəni təxribat daha da aktivləşdi. Baxın, indi burada Sərhəd boyu ərazilərdə kiçik çaplı, iri çaplı silahlardan atmağa başladılar Azərbaycan. Bəli, görüş keçiriləndən qısa bir müddətdən sonra biz artıq təxribatların baş verdiyini. Başqa tərəfdən baxın. Yəni bir tərəfdən Rus sülməramlarının içəridə erməni təxribatını belə demək ki, dərmanlaşı döyməsi. Bəli, bir tərəfdən isə burada İran görüşlərindən artıq çıxan nəticə. Bir tərəfdən də bilirsiniz ki, Avropa İttifaqının artıq missiyası Ermənistanda oktyabr ayında 2022-ci ildə gəlmişdi və dekabrda başa çatırdı. Bu başa çatdı. Amma növbəti dəfə bunun uzadılması, bu prosesin uzadılması bir daha onu göstərdi ki, artıq bu bölgədə Avropa İttifaqının da tərkibində olan xüsusilə burada Fransa kimi dövlətin bu təxribatda əli vardı və bu baxımdan yəni xarici müdaxilənin də təsiri və xarici müdaxilə dövlətlərin də bu istiqamətdə ermənilərə dəstək verməsi və bugün belə bir təxribatın gətirib çıxarması, olmasına gətirib çıxartdı ki, və siz qeyd etdiyiniz kimi də Amerika Birləşmiş Ştatlarında olan görüşdə müxtəlif razılaşmalar və ermənilərin, erməni xarici işlər nazirinin özün də bu istiqamətdə işlərin aparılmasından sülhün bərqərar olunması istiqamətində dəstək olacaqlarını bəyan eləsələr də, əksinə olaraq biz bugün artıq belə bir təxribatlarla rastlaşırıq. Arzu mənim, mövzu ilə bağlı Cənubi Qafqaz Araşdırmalar Mərkəzinin əməkdaşı Fərhad Məmmədovun şərhi vardı. İzləyək, davam edəcəyik. Bu təxribatı törətməkdə Ermənistanın bir neçə məqsədi var. Ümumi məqsəd ondan ibarətdir ki, sülh prosesini ləngitmək və hər belə bir təxribat sülh prosesinə zərbə vurur. İkinci məqam odur ki, şərti sərhədin bu hissəsi yeni Laçın yolunun istifadəyə verilməsindən sonra əmələ gəldi. Və Ermənistan tərəfi artıq 6 aydan çox bir müddətdə bilirdi ki, Azərbaycan Silahlı Qüvvələri bu şərti sərhədə gələcəklər. Lakin bu 6 ay ərzində onlar özləri öz mövqelərini belə hazırlamamışdılar. Və məhz Azərbaycan tərəfi gəlib şərti sərhəddə yerlərini möhkəmləndirdikdə onlar da başladılar bizim pozisiyaların yanında, postların yanında istehkamlar qurmağa. Yəni bu artıq onun göstəricisidir ki, onlar bilərəkdən bu hazırlıq işlərini həyata keçirtmirlər ki, Azərbaycan tərəfi ilə təmas 10 metrlərlə ölçülür və bu da belə münaqişələrin, belə atışmaların səbəbkarı olur. Yəni, onlar əvvəlcədən, vaxtı-vaxtında bilirdilər ki, Azərbaycan ordusu bu mövqələrə gələcəkdir və onlar hazırlıq işləri görməliydilər. Halbuki bu baş vermədi. Və üçüncü məqam odur ki, Ermənistan ərazisi ilə bağlı olan məsələlər Ermənistan cəmiyyətində çox fəal müzakirə olunur və Ermənistan Başnaziri Paşinyanın reytinginə təsir edən ən vacib məsələdir. Nəzərə almalıyıq ki, orada Ermənistanın xüsusi təyinatlı korpusun komandiri də olubdu və yaralanıbdı həm də. Həmin korpus komandiri, polkovnik, məhz Paşinyan dövründə vəzifədə irəli çəkilib və ənənəvi sayılır ki, ordu keçmiş prezidentlər Köçəryan və Sarkisyanın tərəfdarlarından ibarətdir, yəni rəhbər heyət. Bu isə elə bir zabitlərdəndir ki, Paşinyan dövründə irəli çəkilibdir və Paşinyana borcludur öz vəzifə yüksəlişinə. Belə olan halda bu təxribatın məqsədlərindən biri də məhz Paşinyana yaxın olan zabitlərin dırnaq arasında qəhrəmanlıqlarını nümayiş etdirmək və onları daha da irəli aparmaq və bununla da Ermənistan cəmiyyətində reytinglərini qaldırmaqdır. Yaxın dövrdə Ermənistanın paytaxtı İrəvan şəhərində seçkilər gözlənilir və bu seçkilərə hazırlıq dövründə də
Paşinyan partiyası için əlavə hallar vacib. Arzu bəy, biz izledik Fərhad bəyin fikirlərini, şəhri burada açıq şəkildə qeyd olundu və bir məsələyə də mən istərdim aydınlıq gətirək. Hansı ki, siz də az öncə qeyd elədiniz ki, Azərbaycan sanki torpaq yolları bağlaması ilə Qarabağda ermənilərin bir nəfəsliyini bağladı, buradan daşınan yükləri dayandırdı və tam legal şəkildə fəaliyyət göstərməsini təmin etmə istiqamətində işi təşkil elədi. Və ikinci bir tərəfdən, hansı ki Laçın Xankəndi yolunda Laçın koridorunun marşrutunun dəyişdirilməsi və burada sürh məlumların geri çəkilməsi və Azərbaycan ordusunun orada mövqe tutması həmin ərazidə baş verən hadisələr Azərbaycanın bir daha üstünlüyünü ortaya qoyur. Yəni bu təxribatları ümumiyyətlə Ermənistanın bir illüziyası adlandırmaq olar mı? Bəli, Nizat müəllim, tamamilə bayaq dediyimiz məsələlər və bugün də siz qeyd etdiyiniz kimi Xankəndi yolu istiqamətində və Laçın dəhlizi istiqamətində onların digər tərəfdən alternativ yollardan istifadə eləməsi bütün istiqamətlərdə bugün artıq nəzarət Azərbaycan ordusundadır, yəni Azərbaycandadır bu istiqamətdə. Sülh məramlar da bəzi bölgələrdə bilirsiniz ki, geriyə çəkilibdir. Yəni bu geriyə çəkilməsi əslində hüquqi baxımdan da düzgündür, çünki 5 illik bizim bilirsiniz ki, razılaşma var. Bu 5 il ərzində mərhələ-mərhələ bunlar geriyə çəkilməlidir və bu ərazidə Qarabağ bölgəsində artıq Azərbaycan demək olar ki, həm erməni sakinləri Azərbaycan pasportu şəklində artıq Azərbaycan bölgəsində yaşamalıdırlar və bir nüansı da qeyd edim ki, bilirsiniz ki, ölkə prezidenti artıq bugün bir çox görüşlər keçirilir ölkədə və Şimali Makedoniyanın Xarici İşlər Naziri ilə də hal-hazırda görüşdə bəyan elədi ki, biz Ermənistanla sülh prosesində iki istiqamətdə iş aparırıq və bunlardan biri də ən önəmlisi də artıq bugün Qarabağımızda yaşayan erməni sakinləri ilə, icmasının üzvləri ilə Bakıda görüşün təklif olunması. Bu o görüş ondan ibarətdir ki, oradakı proseslər artıq birlikdə müzakirə olunmalıdır, birlikdə qərarlar qəbul olunmalıdır. Çünki onlar Azərbaycan vətəndaşı, Azərbaycan pasportunu alacaqlar, vətəndaşı olacaqlar və Azərbaycanın bütün sakinləri kimi onlar da bütün hüquqlardan istifadə edəcəklər Azərbaycan konstitusiyasına uyğun olaraq. Bu baxımdan artıq onlar da müzakirələrdə iştirak eləməlidir. Bununla bağlı bölgəyə bilirsiniz ki, ölkə prezidenti Cənab Əməliyevin artıq sərəncamı ilə nümayəndəliyi də ayrıbdır, prezidentin şəxsi nümayəndəsi də orada fəaliyyət göstərir və bunun özü də orada icma arasında aparılan görüşləri məqsədli şəkildə aparılan görüşlərə nəzərdə tutulur və müxtəlif onların da fikirlərinin qarşılıqlı şəkildə müzakirəsi nəzərdə tutulur. Yəni bunlar bəli, ermənilərin artıq belə bir vaxtda biraz da vəziyyətin ciddiləşməsi və bu il üçün onların bir şans, son şans ili olduğunu da desək, o baxımdan artıq belə bir hadisələrin, təxribatların baş verməsini biz gözləyirik və davam edəcəyinə də şübhə yoxdur. Çünki onların başqa alternativ, bunlar sülh düşünmürlər. Bunlar ümumiyyətlə regionun inkişafı haqqında və özlərinin gələcəyi haqqında heç bir reallıqda iddiaları yoxdur. Və çünki onlar bilirik ki, xarici ölkələr tərəfindən idarə olunur, xarici ölkələrin maraqları dairəsində. Amma bunlar bir öz siyasətlərində, daxili və xarici siyasətlərində qısa bir düşünsələr, onlar görərlər ki, xarici müdaxilə bunların birbaşa, yəni Ermənistanın məhfinə aparır. Bunlar Ermənistan üçün çalışmırlar, bunlar öz mövqələrini regionda ağalıq üçün çalışırlar. Müxtəlif istiqamətlərdə öz təxribatlarını və demək olar ki, öz planlarını reallaşdırmaq üçün Ermənistandan bir vasitə kimi istifadə edirlər ki, biz bunu əsrlərdə görürük və bu gündə təəssüflər olsun ki, 21-ci əsrdir, qloballaşan dövrdür, informasiya dövrüdür, amma belə bir vaxtda Ermənistandan hələ də bir vasitə kimi istifadə olunur və ermənilər hələ də bunun, belə deyək ki, bu gün nə düşünə bilir və bu istiqamətdə nə də bir deyə olar ki, real qərar qəbul edə bilir. Azərbaycan nə edir? Azərbaycan Qarabağda tikinti, quruculuq, abadlıq işləri aparır. Eyni ilə Şərqi Zəngəzurda. Və Azərbaycan, Qərbi Azərbaycanlıların öz dədə-baba torpaqlarına ləyaqətli şəkildə qayıtmasını təmin etmək istiqamətində iş aparır. Azərbaycan bugün öz torpaqlarını təhlükəsiz şəkildə müdafiə edir. Azərbaycan bugün bütün təxribatlarının qarşını ala biləcək güclədir. Bəli. Və bu təxribatlar birinci dəfə deyil. Dəfələrlə olubdur və bu təxribatların qarşısı çox, belə deyək, ermənilərə layiqli şəkildə cavab verilibdir bu təxribatlara. Bəli. Mən bir məsələni qeyd etmək istəyirəm ki, Arzu müəllim, bu hansı dövrlərdə baş verir? Sülh gündəliyi, belə deyək, daha isti masalara gəldikdə. Hansı ki, belə deyək, sülh daha geniş müzakirə olunduqda, sülhün bağlanması daha geniş müzakirə olunduqda bu proseslər başlayır. Nə etmək istəyirlər bunlar?
Bəli, Nizat müəllim, baxın, Praqa görüşündə, ölkə prezidentinin görüşündən sonra biz təxribatı ardınca görə bildik. Bəli. Ardınca Soçi görüşündən sonra biz təxribatı görə bildik. Bəli. Xarici İşlər Nazirinin Amerikada görüşündən sonra biz ardınca təxribat görə bildik. Avropa Birliyinin missiyası bu əraziyə yerləşdirilib dekabr ayına çıxandan sonra biz yeni bir təxribatla üz-üzə dayandıq. Yəni belə görürük ki, masada yəni, hə deyilir. Bəli. Döyüş meydanında. Yəni masada uduzur, siyasətdə, diplomatiyada, informasiya müharibəsində uduzan Ermənistan bunu artıq görüşlərdə də açıq şəkildə görür və masada müxtəlif fikirlər söyləsə də, amma geri qayıtdıqdan sonra ayrı təxribatla ayrı məsələlərə gəlir. Bayaq mən sizə qeyd etdiyimiz kimi, bax, bugün ən çox gündəmdə olan məsələ, bugün delimitasiya məsələsi də gündəmə gəlib. Artıq 2023-cü ildə Zəngəzur dəhlizinin reallaşması, orta dəhlizin artıq belə deyək ki, fəaliyyətə başlaması, bu regionun Cənubi Qafqazın inkişafı baxımından ölkəmizin əsas bir tranzit keçid yolu olması və əsas mövqedə möhkəmlənməsi və əsas yollara nəzarət etməsinin gücləndiyi bir təqdirdə biz bir tərəfdən artıq görürük ki, Ermənistan yeni təxribatı. Avropa Birliyinə biz bəyan elədik ki, ölkə prezidenti dəfələrlə bəyan elədi və son çıxışında da qeyd etdi ki, burada missiyanın razılaşmama şərti ilə və missiyanın saxlanılması artıq bu Azərbaycan maraqlarına ziddir. Yəni Azərbaycan burada razılaşması yoxdur. Ona görə belə bir vaxtda artıq Avropa İqtisadi Birliyi də Azərbaycanın verdiyi istismarıza cavab olaraq bir neçə addım geri çəkilib. Buna görə Ermənistan yenidən artıq fəallaşıbdır bu istiqamətdə. Yəni Ermənistanın başqa alternativi yoxdur. Bir sülh yolu ilə razılaşıb özünü inkişaf apara bilər. Ona da xarici müdaxilələr imkan vermir. Ona görə də artıq bunlar məcburi şəkildə ancaq yəni sülhün siz dediyiniz kimi masaya gəldiyi bir halda artıq gün-gündən də bu sülh prosesinin yaxınlaşdığı bir zamanda bunların alternativ təxribat yoluna, yəni bunların bir yolu var, alternativ təxribat yoluna. Amma bu da bəllidir ki, bu gün ölkə rəhbərinin, ölkə prezidentinin bütün masalardan öz sözünü, mövqeyini deməsi, bütün tribunallarda Azərbaycan haqq-ədalət səsini göstərməsi, Birləşmiş Millətlər Təşkilatının, bilirsiniz ki, qətnamələrinin icrası, hüquq müstəvisində, siyasi müstəvidə artıq Azərbaycanın haqlı mövqeyini ortaya qoyması onu göstərir ki, qısa zamanda yəni ermənilər buna məcbur olacaqlar və ermənilər hətta havadarları ilə birgə məcbur olacaqlar ki, burada sülhün təmin olunması və eyni zamanda Azərbaycan burada daha çox Ermənistanla burada əsas məsələ deyil Ermənistanla sülh müqaviləsi imzalansın. Azərbaycan öz ərazi bütövlüyü, yəni birinci prioritet məsələ Azərbaycan ərazi bütövlüyünün suverenliyinin təmin olunmasıdır. Bu istiqamətdə artıq ermənilər bundan mütləq razılaşacaqlar və onu dəstək olanlar da razılaşacaq. Bugün baxın, bugün İran Ermənistanla müxtəlif müqavilələr imzalayır və bir-birinə öhdəliklər götürürlər. Amma Ermənistan bugün düşünmür ki, İran özü baxımından, yəni öz ölkəsinin bu regionda təhlükəsizliyi, təhlükəsizliyi baxımından, eyni zamanda bugün Ermənistanın orada olması İranın daha çox bölgədə fəallaşmasına şərait yaradır. Yəni sərhəd bölgələrində bizim dədə-baba torpaqlarımızda orada rahat şəkildə. Amma artıq Azərbaycan bu istiqamətdə ağalığı gələcəksə, orta dəhliz açılacaqsa, Zəngəzur dəhlizi açılacaqsa, artıq İran burada iqtisadi baxımdan da və bir çox baxımdan da qalacaq. Bəli, yəni geridə qalan bir dövlət kimi olacaq. Ona görə bunlar öz maraqları istiqamətində. Digər tərəfdən İran bugün Rusiya mövqeyinin güclənməsindən qorxur orada. Avropa mövqeyinin bu ərazidə güclənməsindən qorxur. Ona görə hər yolla, yəni özünü düşünərək ermənilərə, erməni belə deyək ki, təxribatçılarına dəstək olmağa çalışır ki, biz də bunu gündəlik görə bilirik. Amma bu proseslər onu göstərir ki, və gün-gündən də təxribatların artması birbaşa Azərbaycanın daha da güclənməsinə və onların isə son çırpıntılarının, Ermənistanın son çırpıntılarının olmasına dəlalət edir. Arzu müəllim, siz danışarkən biz o kadrları təqdim etdik, hal-hazırda təqdim edəcəyik də, hansı ki təxribatın baş verdiyi ərazidə video görüntü yayıldı. Kalibr məlumat vermişdi bu barədə. Və bir məsələni qeyd etmək lazımdır ki, burada xüsusi təyinatlı komandir nə gəzirdi? Yəni, həmin ərazidə. Yəni, ora elə bir ərazidir ki, belə deyək, şərti sərhəd zonasıdır. Yəni, orada xüsusi təyinatlı komandir nə gəzir? Hansı planlar hazırlanır? Bəli, deməli bu gün ötən gün təxribat baş veribsə bu planlı şəkildə həyata keçirilmişdir Ermənistan tərəfindən. Yəni siz qeyd etdiyiniz kimi o gün komandirin orada olması və orada bilirsiniz ki biz artıq görüntülərdə də gördük ki müxtəlif mövqelərin möhkəmləndirilməsi prosesi də gedirdi, mövqelər də var idi orada yerləşdirilmişdi. Bunlar yəni bir neçə gün əvvəldən bəlkə də bir aylarla düşünülmüş plandır ki və bu planlı şəkildə həyata keçirilirdi və Fransanın təxribatçısı Fransanın yenə dəstəkçisi rolunda baş verən proseslər
gəldi və bu tərəfdən də bilirsiniz İranla ötən gün görüşdən sonra bunlar artıq sürətli proseslərin baş verməsi birbaşa ermənilərin yenə təxribatdan əl çəkməyəcəklərini göstərir. Yəni bu təxribatları davamlı edəcəklərini artıq bizə bir ismarı vermir. Bunu illərdir biz görürük. Bunu xüsusilə də müharibə bitdikdən sonra biz bunu daha çox rast gələ bildik. Amma bütün bunlar bayaq qeyd etdiyimiz kimi Ermənistanın bizi belə deyək ki, Azərbaycanı artıq sülh prosesindən geri çəkilmə istiqamətində və Azərbaycan haqlı mövqeyindən geri çəkilməsi istiqamətində atdığı və atmaq istədiyi addımlara baxmayaraq Azərbaycan israrla irəli gedir. Biz 30 illik dönəmdə, işğal dönəmində ancaq sülhü əsas götürdük. Biz BMT-nin qətnamələrini əsas götürdük. Avropa İqtisadi Birliyinin bununla bağlı bəyanatların əsas götürdük və ona görə də sülh yolu ilə bu məsələnin həll istiqamətində ölkə prezidenti bəyan elədi və bu istiqamətdə iş aparıldı. Yenə də sonda biz artıq ərazi bütövlüyümüzə beynəlxalq hüquq çərçivəsində bilirsiniz ki, nail ola bildik. Yəni onlar gözlənilməklə hüquq prizmasında biz nail ola bildik və bu gün də biz sülhün və Azərbaycan ərazi bütövlüyünün tam təmin olunmasına və sülhün bərqərar olunmasına da beynəlxalq hüquq çərçivəsində və dünya dövlətlərinin, dünya beynəlxalq təşkilatlarının da nizamnama, qətnamə və eyni zamanda qərarlar əsasında olacağı çox uzaqda deyil və bu reallaşdıqca da siz qeyd etdiyiniz kimi ermənilərin bu təxribatları güclənməkdədir. Arzu müəllim, xarici qüvvələrin əraziyə cəlb olunması, eyni zamanda belə deyək, iri həcmli toqquşmaların və digər bir məsələ vardır ki, xarici qüvvələrin, yəni bura, bu məsələyə daxil olan xarici qüvvələrin münasibətləri necədir? Bu barədə ekspert Fərəd müəllimin fikirləri var. İzləyək, onu davam edəcəyik. Xarici qüvvələrə gəldikdə biz dünən bir neçə saat ərzində baş vermiş bu eskalasiya dövründə hər hansısa bir fəallığı görmədik və hər iki tərəfdə həm Azərbaycan, həm Ermənistan tərəfi qeyd edir ki, bu qarşılıqlı anlaşma yoluyla bu atışmalar dayandırılmışdı. Yəni bu onu göstərir ki, vasitəçisiz də biz hər hansısa bir problem olanda onun ən azı qarşısını ala bilirik. İkinci məqam odur ki, həm Rusiya, həm Avropa İttifaqı, həm ABŞ, hansılar ki, əsas rol oynayır bu vasitəçilikdə, Azərbaycanın və Ermənistanın hərəsi müəyyən səviyyədə eytimadını və etibarını itirməkdədir. Erməni tərəfi artıq etiraf edir ki, atışma başlayan dəqiqələrdə Avropa İttifaqının missiyasının rəhbərliyi ilə əlaqə saxlayıb onlara təklif ediblər ki, həmin əraziyə getsinlər. Lakin Avropa İttifaqının missiyası bundan imtina edibdir. Yəni bu bir daha onu göstərir ki, Avropa İttifaqının missiyasının Ermənistanda Azərbaycan razılığı olmadan fəaliyyət göstərməsi səmərəsizdir və tamamilə fərqli məqsədlər üçün xidmət edir. Ümumilikdə demək olar ki, yaxın müddətdə Ermənistan-Azərbaycan danışıqları ilə bağlı məlumatlar var ki, Vaşinqtonda baş verə bilər, Rusiyada baş verə bilər. Lakin bütün bax, belə bir vəziyyətlərin, belə bir münaqişələrin baş verməsi, lokal da olsa, amma baş verməsi, itkilərin olması bu Ermənistan-Azərbaycan arasında sülh müqaviləsinin olmaması ilə şərtlənir. Çünki sülh müqaviləsi ilk növbədə qarşılıqlı öhdəliklər deməkdir və öhdəliklərdən biri də bütün problemli məsələləri siyasi hüquqi vasitələrlə həll edilməsi öhdəliyidir. Sülh müqaviləsi olmadan biz silah sesini hələ çox eşidəcəyik. Arzu müəllim, son olaraq istərdim elə bir məsələyə diqqət çəkək. Ermənistan üçün sülh və yaxud da ki, müharibə və ya iri həcmli əməliyyatlar. Bu hal-hazırdakı proseslərin belə deyək, seçimi ola bilərmi? Yəni Ermənistan üçün sülh və yaxud da ki, iri həcmli əməliyyatlar. Bu təbii ki, Azərbaycanın hüququdur birbaşa öz sərhədlərinin müdafiəsini aparmaq, mühafizəsini aparmaq. Ermənistan üçün necə? Bu seçim ola bilərmi?
Mən onu qısa olaraq vurğulamalıyam ki və vurğulaya bilərik ki, daha doğrusu Ermənistanın növbəti dəfə müharibəyə hazırlaşması və müharibəyə çalışması mümkünsüzdür. Bunu özləri çox yaxşı bilir. Ona havadar olan dövlətlər, ona dəstək olan dövlətlər də çox yaxşı bilir. Baxmayın ki, bugün Ermənistan müxtəlif təxribatlar törədir. Amma onlar çox yaxşı bilir ki, növbəti dəfə hərbi müharibə olarsa və hərbi meydanda biz görüşəriksə, bu 44 gündə bizim əldə etdiyimiz qələbə üçün bizə onun 44 saatı çox olar. Yəni bu 44 saatda biz tamamilə lazım olan bütün istiqamətdə necə Qərbi Azərbaycanımızdan bugün danışırıq, Qərbi Azərbaycanımıza qayıdış konsepsiyasından danışırıq, onlar da reallaşmış olar. Bugün doğma İrəvanımıza da qayıda bilərik. Ona görə bunları ermənilər və erməni siyasətçiləri, onların politoloqları çox yaxşı analiz etməyə bacarır, onu bilirlər. Siz düşünün ki, bu ötən illərdə bu qədər təxribatların müqabilində onlar əgər müharibə hazır ola bilsəydilər və müharibə gücündə olsaydılar və bunlar çəkinməsəydilər, mütləq ki bu müharibə gedərdilər. Amma bunlar illər ötsə də, hələ bunlara o qədər ağır zərbə alıblar ki, 44 gündə, bunlar qərinə də ötsə, bir əsr də ötsə, hələ bunlar özlərinə gələ bilməz və Azərbaycan ordusundan üz-üzə dayana bilməz gücündə deyirlər. Bunlar tam yaxşı bilinir və beynəlxalq ekspertlər də bunu onlar üçün analiz edirlər, beynəlxalq dəstək olan o təxribatçı dövlətlər də bunu analiz edə bilirlər. Amma sülh baxımından əlbəttə ki, bugün ermənilər onsuz da bilirlər ki, çox yaxşı bilirlər ki, sülh mütləq olacaqdır. Hansı yolla olsun Azərbaycan buna gedəcək və sülh müqaviləsi imzalanacaq. Azərbaycan ən əsası, bayaq qeyd etdiyimiz kimi, ərazi bütövlüyümüz, suverenliyimiz bəyan olunacaq beynəlxalq müstəvidə. Buna çox qısa zamanımız qalıb, bir dövr qalıbdır. Belə bir vaxtda bunların biraz da fəallaşması, bilirsiniz ki, biz Qarabağımıza qovuşmuşuq. Bugün digər tarixi torpaqlarımız Qərbi Azərbaycan istiqamətində işlər aparılır. Bizim Zəngəzur istiqamətimizdə, Qərbi Zəngəzur istiqamətində işlər aparılır. Göyçan mahalı bizim də tarixi torpaqlarımızdır. Bir əsr bundan əvvəl verilən ərazilərimizdir. İravan bizim tarixi ərazilərimizdir və artıq Birləşmiş Millətlər Təşkilatına qədər bu konsepsiyalar gedir, orada bəyan olunur, artıq orada tribunallarda bununla bağlı müzakirələr aparılır və beynəlxalq ictimaiyyət də bu gün Azərbaycan əhalisi ilə razılaşırlar və daha doğrusu deyək, yəni həqiqətlərə söykənərək Azərbaycan əhalisi qəbul edilir. Yəni burada qayıdış konsepsiyasında tərkib hissəsində göstərilir ki, ləyaqətli geri dönüşdən söhbət gedir. Yəni tamamilə orada müharibə və digər səbəblər, digər şərait göstərilmir. Yəni burada ləyaqətli Azərbaycan vətəndaşları öz torpaqlarına köçmək istəyir. Başqa tamamilə doğrudur. Yəni yoxdur. Öz tarixi ərazilərinə qayıtmaq istəyir. Dədə baba torpaqlarına geri qayıtmaq istəyir. Bu da müharibəsiz, yəni konsepsiyada da qeyd olunduğu kimi ədalətli bir xətlə, ədalətli yolla qayıtmaq istəyir. Ona görə Ermənistan bunu çox yaxşı bilir. Ona görə də bugün müharibə olacağını mən düşünmürəm. Müharibəyə, yəni bayaq qeyd etdiyimiz məsələlər ki, var idi, bunlar bunu bir də əsas verir ki, müharibə, onlar özləri də yaxşı bilir ki, olmayacaq. Amma təbii ki, sülh üçün, sülhün yaxınlaşdığı bir zamanda onların təxribatları güclənə bilər, müxtəlif yollardan istifadə edə bilərlər, amma bu o demək deyil ki, artıq onlar sülh masasına gəlməyəcək və yaxud da ki, Zəngəzur dəhlizi reallaşmayacaq, orta dəhliz reallaşmayacaq, artıq türk dünyasını birləşdirən böyük bir xətt. Region üçün, Cənubi Qafqaz üçün inkişafı əsas götürülən bir istiqamətdə bu xətlərin və bu bölgənin inkişafı geridə qala bilməz. Yəni, bunlar artıq məqsədli, sistemli şəkildə həyata keçilir. Bunun üçün də bizim yəqin ki, qısa bir zamanımız ölkə prezidentinə qeyd etdiyi kimi 2023-cü ildə yəni bunların hər birinin reallaşacağını biz inşallah ki, ümid edirik ki, görəcəyik. Arzu bəyim, çox sağ olun ki, suallarımızı cavablandırdınız. Buradan belə başa düşmək olur ki, Ermənistan kiçik təxribatlarla, belə deyək, daxili auditoriyanı aldatmağa çalışır. Sonda bir daha şəhid olan hərbi qulluqçularımızın adlarını qeyd eləyək. Zalov Vidadi Nizamioğlu, Tağıyev Səbuhi Gündüzoğlu, Həsənov Elşad Qabiloğlu. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Sağ olun, növbəti efir vaxtında görüşənə dək.